2022-ci ilin 12 dekabr tarixindən Laçın yolunda məlum olduğu kimi Azərbaycan ictimai nümayəndələrinin, EK fəallarının, qeyri-hökumət təşkilatlarının, vətəndaş cəmiyyəti nümayəndələrinin Qarabağ iqtisadi rayonunda Rusiya sülh məramları müvəqqəti yerləşdiyi ərazidə Azərbaycana məxsus olan təbii sərvətlərin qanunsuz talanması mövzusuna bağlı haqlı etirazları mövzusu. Və Ermənistanın iddiası ondan ibarət idi ki, bu aksiyalar saxta aksiyalardır. Bunlar eko fəallar deyirlər. Bunlar Azərbaycan hökuməti tərəfindən öyrədilmiş və həmin əraziyə göndərilmiş xüsusi şəxslərdir ki, onların nə belə etiraz etmək hüququ var. Eyni zamanda onlar qeyd olunan kimi vətəndaş cəmiyyəti nümayəndələri deyirlər, QHT nümayəndələri deyirlər, eko fəallar deyirlər. Və bununla bağlı Ermənistan məhkəməyə müraciət edərək bu hərəkətlərin Azərbaycan hökuməti tərəfindən süni şəkildə təşkil edilməsinin təsdiqini almaq istəyirdi. Eyni zamanda Azərbaycan tərəfi 30 yanvar tarixində dinləmələr zamanı həmin fəaliyyətin, həmin etiraz aksiyalarının həqiqətən də eko fəallar tərəfindən təşkil edildiyini, qeyri hökumət təşkilatlarının həmin etirazlarda iştirak edən qeyri hökumət təşkilatlarının siyahıları, müvafiq eko fəalların adları, ümumilikdə nə ilə bağlı həmin etiraz aksiyaları həyata keçirir, bununla bağlı təfsilatı, məlumatı məhkəməyə təqdim etmiş, bununla bağlı bütün foto və video sübutlar məhkəməyə təqdim edilmişdir. Məhkəmə tərəfindən açıqlanan qərarda məhkəmə Ermənistanın həmin vəsatətini rədd etmişdir və həmin etirazların, hazırda Laçın yolunda davam edən etirazların Azərbaycan hökuməti tərəfindən təşkil olunduğunu qəbul etməmişdi, bu fərziyyəni rədd etmişdi və bununla bağlı Ermənistanın birinci vəsatəti rədd edilmişdi və təmin edilməmişdi məhkəmə tərəfindən.